Xüsusi təyinatlı qüvvələrin mənsubu olan Qazi Dost Mərkəzində işlə təmin olunub. Söhbət Vətən Müharibəsinin qəhrəmanlarından olan və Paşa ləqəbi ilə tanınan Gizir Əvəz Bani Paşadan gedir. İndi o dost əməkdaşı olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət edən vətəndaşları qəbul edir. Şəhid ailələri və qazilərin müraciətlərini dinləyir, müvafiq orqanlara yönləndirir. Əməkdaşımız Ağcəl Əsgərli onunla yeni iş yerində həmsöhbət olub. Sən prangaya vurulsan da özgürsün, kardeşim Allah'a bağlandığın zaman. Sana köleler ne zarar verebilir ki? Sen zulmedimdik direndiğin zaman. Sen zulmedimdik direndiğin zaman. Kimisi şehit kimi, kimisi ise gazi kimi adlarını çağdaş tariximize həkk etdirdiler. Füzulidə lentə alınan bu görüntüdəki qəhrəmanımızın adı Əvəzdir. Əvəz Bani Paşa. Döyüş meydanında işğalçı ermənilərə sarsıdıcı zərbələr endirən cəngavər. 41 yaşlı bu igidimizin ən böyük arzusu Qarabağ torpaqlarının mənfur düşməndən azad edilməsi olub. Elə bu arzu ilə də xüsusi təyinatlı qüvvələrdə xidmətə başlayıb. Ən çətin sınaqlardan, təlimlərdən keçərək düz 18 il xidmət edib. Vətən müharibəsi başlayan gündən döyüşlərdə qəhrəmancasına iştirak edən Gizir Əvəz Bani Paşa Füzuli Cəbrail istiqamətində vuruşub. Oktyabrın 4-ü Cəbrailin azad olunması uğrunda gedən döyüşlərdə yaralanıb. Səhhəti ilə bağlı xidmətdən tərxis olunub. Qazimiz deyir ki, o heç vaxt dövlətin diqqət və qayğısından kənarda qalmayıb. MAK-dan götürülən borcu məhz yaşat fondu. O borcu ödədi, nəinki o borcu ödədi, həm də məişət avadanlığına görə imtiyaz ayırdı. 5000 manata yaxın bank borcu idi, 2500 manata da yaxın məişət avadanlıların köməyini göstərdi. Evlə təmin olundum. Yəni işlə təmin olundum. Hazırda Əvəz Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin bir saylı dost mərkəzinin əməkdaşıdır və o yeni işindən məmnun olduğunu deyir. Buradakı işim əsas prinsip odur ki, gələn vətəndaşların qəbuludur və əsas da şəhid ailələri və qazilərimizi qəbul edib, olan problemlərini dinləyib, həll yolunda istiqamətlər göstərmək. Onlara xidmət eləmək böyük bir həvəsdir, böyük bir qurur hissidir. Qarabağ Azərbaycandır deyib 27 sentyabrda döyüşə atılan igidimiz 44 gün ərzində düşmənə qan uddurub. Müharibədən ona aldığı yaraların ağrı acıları yadigar qalıb. Amma artıq səhhətinin də normallaşdığını deyir. Bu məsələdə də dövlət qayğısını hiss edib. Rehabilitasiya mərkəzlərində müalicə aldım, hərbi hospitalda müalicə aldım. Öz təşəkkürümüzü bildirmək istəyirik dövlət başçısına ki, yəni daimə bizi diqqətdə saxlayır və daimə də tapşırıqları dövlət məmurlarına odur ki, şəhid ailələri və qazilərə böyük diqqət göstərilsin. Qeyd edək ki, Vətən müharibəsindən sonra 19 min şəhid ailəsi üzvü, müharibə əlili və Vətən müharibəsi iştirakçıları ilə görüş keçirilib. Onların aktiv məşğulluq proqramına cəlb olunmaları üçün imkanlar yaradılıb. Artıq 8 min şəxs özünə məşğulluq proqramına cəlb olunaraq, onlar üçün kiçik ailə təsərrüfat müəssisələri yaradılıb. 5400 nəfər işlə təmin olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində isə 200-ə yaxın müharibə iştirakçısı çalışır. Ağcəl Əsgərli, Farid Vəliyev, ATV Xəbər.